Paşinyan sülhün üç şərtinin Azərbaycan tərəfi ilə razılaşdırıldığını deyərkən ona istinad edir ki, ərazi bütövlüyü Ermənistan üçün 29,8 min kvadrat kilometr, Azərbaycan üçün isə 86,6 min kvadrat kilometr parametrləri çərçivəsində müəyyən olunmalıdır. 1991-ci il Almata bəyannaməsi də məhz bu prinsipi nəzərə tutur. Yaxşı, əgər Ermənistanın rəsmi mövqeyi belədirsə, o zaman bu etiraz aksiyalarında iştirak edənlər Samvel Şahramanyanı Qarabağ rejiminin ləğv olunduğu qərarından geri çəkilmək məcburiyyətinə qoyanlar görəsən nə istəyirlər? Bir neçə gündür ki, İrəvanda Qarabağ separatçıları və radikal müxalifəti təmsil edən dırnaqarası hüquqşünaslar dəstəsi Almata sənədini təftiş edərək orada iki ölkənin sərhəd parametrlərinin göstərilmədiyini bildirir. Yəni onlar iddia edirlər ki, sənəd Azərbaycan SSR-nin deyil, Azərbaycanın o dövrdə sahib olduğu ərazilərin tanınmasını nəzərdə tutur. Bir daha deyirik ki, bəyannamə 1991-ci il dekabrın 21-də qəbul olunub. Və dırnaqarası hüquqşünaslar dəstəsi Qarabağın artıq 1991-ci il sentyabrın 2-sində referendum hesabına müstəqilliyini elan etdiyini nəyin bahasını olursa olsun sübuta yetirməyə. Elə ona görə də Qarabağın müstəqil dövlət olduğunu deyərək, bugün Azərbaycanın bölgədə həyata keçirdiyi antiterror tədbirlərini təcavüz yaxud etnik təmizləmə kimi qələmə verməyə çalışırlar. Halbuki Paşinyanın 2022-ci il oktyabrın 6-sında Praqada verdiyi bəyanatla hayların ölkəmizə qarşı ərazi iddialarından bir dəfəlik əl çəkəcəyi ehtimal olunurdu. Было принято заявление, в котором обе страны признали территориальную целостность друг друга и приверженность к Алматинской декларации 1991 года, которая и подтверждала территориальную целостность всех наших стран. Мы посчитали это важным шагом со стороны Армении, которая наконец-то откажется от территориальных претензий к Азербайджану. Но, к сожалению, наши надежды не оправдались. На словах и на бумаге, признавая территориальную целостность Азербайджана, армянское руководство на деле делало все в противоположном направлении. Неоднократные призывы Азербайджана прекратить провокационные действия, к сожалению, не были восприняты со всей серьезностью. Ситуация еще больше обострилась, когда 2 сентября этого года премьер-министр Армении направил письмо поздравления в связи с годовщиной создания так называемой Нагорно-Карабахской республики. Это был переход красной черты, который Азербайджан, естественно, терпеть не мог. Это было явным притязанием на нашу территорию.